Ağcabədidə vətənin müdafiəsinə hazıram mövzusunda tədbir keçirilib. Mərasimdə əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan ordu quruculuğu prosesinin hazırda Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev tərəfindən uğurla davam etdirildiyi bildirilib. Görülən işlər nəticəsində Azərbaycan Silahlı Qüvvələrinin regionun ən qüdrətli ordusuna çevrildiyi qeyd edilib. Gənclərin hərbi vətənpərvərlik ruhunda tərbiyə olunmasında belə tədbirlərin keçirilməsinin əhəmiyyətinin vacibliyi vurğulanıb. Ardınca şəhid ailələrinin üzvləri, veteranlar, çağırışa qədərki hazırlıq rəhbərləri, hərbi hissələrdən birində nümunəvi xidmət edən əsgər, eləcə də çağırışa qədərki hazırlıq fənnində yüksək nailiyyət göstərən şagirdlər mükafatlandırılıblar. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin təşkilatçılığı ilə baş tutan tədbir konsert proqramı ilə davam edib.